Hoş gördük əziz dokuzuncular. Bugün yeniden sizinle görüşürük. Dostlar, biz bugün sizinle yeni bir bölmeye başlayırıq. Yeni bölmemiz Mədəni İrs və Cəmiyyət adlanır. Həmin bu bölmədə sizə təqdim olunan materiallarla tanış olduqca, siz Mədəni İrsin qorunması, abidələr tarixin daş yaddaşıdır fikirlər ətrafında müzakirələr aparacaqsınız. Və həqiqətən də abidələr tarixi yaşadırmı fikir ətrafında müzakirələr apardıqca, siz yeni bir fikirlər əldə etmiş olacaqsınız. Hər kəs tarixi, mədəni və mənəvi irsə hörmətlə yanaşmalı, ona qayğı göstərməli, tarix və mədəniyyət abidələrini qorumalıdır. Azərbaycan Respublikasının Konstitusiyasının 40-cı maddə və 2-ci bəndindən götürülmüş bu fikrə hörmətlə və diqqətlə yanaşın. Bəli, doğrudan da hər kəs tarixin yaranmasında və qorunmasında iştirak etməlidir. Qarşılaşdığımız ikinci belə bir fikir var. Tarixi yaratmaqda bütün insanlar iştirak edir. Deməli, bizim hər birimiz az da olsa tarixin gözəlliyinə kömək etməyə çalışmalı, onun eybəcərləşdirilməsinə imkan verməməliyik. Dostlar, həqiqətən də belədir. Bəli, biz tarixin formalaşmasında, tarixin yaranmasında müəyyən qədər iştirak edirik. Və gəlin elə iştirak edək ki, o tariximizə nəzər salanda və biz o tarixdən utanmayaq, əksinə qürur duyaq. Necə ki, 44 günlük vətən müharibəsində tarix yazanlar və o tarixi yaşadanlar oldu. Və biz də həmin tarixə qürurla anırıq, yaşadırıq və bu bizim bir vətəndaş olaraq borcumuzdur. Və bölməmizdəki ilk mətnimiz, bu mətnimiz Bakı tarixinin ilk tədqiqatçısı adı ilə bizə təqdim olunubdur. Gəlin, Bakı tarixinin ilk tədqiqatçısı Zara xanım Aşurbəyli haqqında bizə təqdim olunmuş bu mətindəki əsas fikirləri müəyyən edək. Abzaslar verilmişdir. Nömrələnmiş həmin abzaslardan biz əsas fikirləri, yəni əsas faktları seçirik. Zara xanım ilk və yeganə tarixçidir ki, öz həyatını Bakı, İçərişəhər və Şirvanşahlar dövlətinin tarixinin tədqiqinə həsr etmişdir. Bu bizim birinci abzasımızda elə ilk əsas informasiyamız. Sara xanım Bakı tarixinə dair oçerklər, Bakı şəhərinin tarixi, orta əsrlər dövrü, Şirvanşahlar dövlətinin tarixi və digər kitabların müəllifidir. Və bu tədqiqatlarına görə o, 1949-cu ildə Sankt-Peterburqda tarix elmləri namizədi, eləcə də 1966-cı ildə Tiflisdə tarix elmləri doktoru alimlik dərəcəsi almışdı. Və bizim üçüncü abzasımızdakı əsas fikir isə Sara xanım Bakının yorulmaz tədqiqatçısı olmuşdu, əsil elm fədaisi olmuşdu, Azərbaycan tarixi elminin sütunlarından biri hesab olunmuşdu və Azərbaycan xalqının milli sərvətinə çevrilmişdi. Digər abzasımızda, dördüncü abzasda isə Sara Aşurbəyli yaxın və orta şərq xalqları tarixinin bilicisi olmaqla yanaşı, həm də rəssam və musiqiçi olmuşdu. Və dostlar, gəlin düşünək, tədqiqatçı, tarixçi, eyni zamanda musiqiçi və rəssam bir qadın. O, həm fortepianoda gözəl ifalar etmiş, bu həm dünya xalqlarının klasik musiqi, həm də Azərbaycan təranələrini, muğamlarının ifaçısı kimi tanınmışdı. Eyni zamanda gözəl rəsm əsərləri ilə də məşhur olmuşdu. Həm də Sara xanım 46-cı ildə Azərbaycan Rəssamlar İttifaqının üzvü seçilmişdi. Və 1925-ci ildə isə İstanbulda Jeanne d'Arc adına Fransız kollecini bitirmişdi və 7 dil bilən Sara xanım Aşurbəyli həm də bu çox dil bilməyin də onun həyatında böyük əhəmiyyəti olmuşdu. Belə ki, o Üzeyir Hacıbəylinin dəvəti və köməyi nəticəsində 15 il ardıcıl olaraq Dövlət Konservatoriyasında xarici dildən dərs demişdi. Növbəti informasiyamıza baxaq, məhz Sara xanım Aşurbəylinin səyi nəticəsində Aşurbəylilərin geniş nəsli, yəni şəcərəsini bərpa etmək mümkün olmuşdu və mətində də bizə məlum olur ki, həmin nəsil uzun müddət nahaq damğalara, nahaq təqiblərə məruz qalmışdı, xalq düşməni adı ilə damğalanmışdı və Sara xanım bütün bu təqiblərə baxmayaraq adına və nəslinə layiq bir tərzdə öz fəaliyyətini davam etdirmişdi.
etdirmişdi. Və bizim nəhayət sonuncu abzasımızdan isə əldə etdiyimiz fakt budur ki, Sara xanım 2001-ci ildə İyulun 17-sində 96 yaşında vəfat etmişdi və elə sonuncu abzasdakı bu informasiya ilə, yəni onun vəfat tarixini nəzərə alaraq və yaşını nəzərə alaraq Sara Aşurbəylinin neçənci ildə doğulması deməli haqqında da siz özünüz silogizm vasitəsilə müəyyən edə bilərsiniz. Və əsas informasiyaları əldə etdikdən sonra hansı abzası mətnin əvvəlinə keçirsək daha məqsədə uyğun olar. Uşaqlar, siz dərsliyinizdə əgər fikir versəniz, dərslikdə abzasların ardıcıllığında belə bir 5-ci abzasa biz diqqət yetirməliyik. 5-ci abzasımızda biz fikir versək əgər məşhur tarixçi Sara xanım Aşurbəyli, Bakı neft sənayeçisi və xeyriyyəçisi Balabəy Aşurbəylinin ailəsində dünyaya göz açmışdı. Yəni, bizə təqdim olunan bu informasiya 5-ci abzasda verilmişdi. Əgər biz bu abzasın yerini dəyişdirsək, 1-ci abzasa gətirsək, mətnimizdə həm məzmun, həm də məntiqi baxımından əlaqə özünü göstərəcəkdir. Mətndə fərqləndirilmiş hissədə durğu şairlərinin işlənməsinə diqqət yetirməliyik və Aşurbəyliyə məxsus sözləri təbili mürəkkəb cümləyə çevirməliyik. Sonuncu abzasda, yəni 6-cı abzasda Aşurbəyliyə, Sara Aşurbəyliyə sual verilir ki, sizin ömrünüz heç də sadə bir insan ömrü olmayıb, nə vaxtsa memuar yazacaqsınızmı? Və Sara xanımın cavabı isə burada öz əksini tapmışdı ki, o belə cavab vermişdi. Bilirsiniz, mən bəlkə də heç nə yazmayacağam. Çünki mənim ömrüm doğmalarımın itkisi, dövrüm və bir qrup insanların ədalətsiz münasibətləri, xəyanətlər ilə dolu keçib. Bunları yazmaq o hadisələri yenidən yaşamaq deməkdir. Mən bunu bacarmaram. Uşaqlar, əgər fikir verdinizsə, deməli, orada belə qeyd olunmuşdu ki, cavab vermişdi və sonradan qoşa nöqtə qoyularaq dırnaq işarəsi açılıbdı və dırnaq işarəsinin içərisində isə Sara xanımın fikirləri verilmişdi. Biz müəyyən dəyişiklik etməliyik. Dəyişikliyimiz bundan ibarət ki, biz təbili mürəkkəb cümləyə çevirməliyik. Deməli, bu zaman işimiz necə olacaq? Sara xanım demişdir ki, cümləmizin ardına gəldikdə isə Sara xanım demişdi ki, o bəlkə də heç nə yazmayacaq. Çünki onun ömrü, doğmalarının itkisi və bir qrup insanların ədalətsiz münasibəti, xəyanətləri ilə dolu keçib. Bunları yazmaq, o hadisələri yenidən yaşamaq deməkdir və o bunu bacarmaz. Deməli, uşaqlar, siz fikir verdinizsə, əgər biz durğu işarələrini, yəni əgər təbili mürəkkəb cümləyə çeviririksə, ilk növbədə dırnaq işarələrini atdıq, daha doğrusu, sonra isə biz artıq mən deyil, yəni birinci şəxsin dilindən deyil, üçüncü şəxsin dilindən deməli, həmin bu fikri çatdırdıq və təbili mürəkkəb cümləyə çevirdik. Sara xanım nəyi demişdi? Biz burada tamamlıq budaq cümləsi formalaşdırdıq. Demək ki, təbili mürəkkəb cümləyə çevirdikdə artıq bizə müəyyən qoşa nöqtə, dırnaq işarələri lazım olmadı. Verilmiş nümunələrdən dairəyə alınmış işarələri necə adlandıraq və onların işlənmə məqamlarına fikir verək. Tarix onun üçün yazılıb ki, bütün bu qarışıqlıqlardan sonra insan nəhayət öyrənib bilsin ki, onun xoşbəxtliyi özbaşınalıq üzərində deyil, varlığının mayasını təşkil edən keyfiyyətlər, ağıl və ədalət üzərində qurulmuşdur. Şolar, bu kəlamda biz nəyə fikir veririk? Nəhayət sözünü sətirdən sətirə keçirilməsi və sətirdən sətirə keçirilərkən işarə istifadə olunub. Bu, hamımızın bildiyimiz defis işarəsidir və eyni zamanda bizim diqqətimizi digər iki cümlələrdə də ona oxşar işarə cəlb edir. Sara Aşurbəyli
bu görkəmli tarixçi Azərbaycanın tarix elminə öz misilsiz töhfələrini vermişdi. Ancaq burada istifadə etdiyimiz durğu işarəsi isə defis yox, tiredir. Əslində, defis işarə hesab olunmur, tire isə burada əlavə, yəni cümlə üzvünün əlavəsindən deməli, əvvəl işlənmişdir. Növbəti cümləmizə fikir veririk, növbəti cümlədə də biz tire işarəsinə rast gəlirik. Burada da Firudun bəy Köçəli demişdi. Firudun bəy Köçəlinin fikrindən əvvəl tire işarəsi istifadə olunmuş və anaların ictimai həyatda fəal tərbiyəçi mübariz olmaları üçün bəşəri təhsil tərbiyə vacibdir. Əks halda cəmiyyətin mənəviyyatı, tərbiyəsi pozula bilər. Deməli, Firudun bəy Köçəlidən gətirilmiş bu fikirdə də biz tiri işarəsindən istifadə etdik. İndi gəlin müəyyən edək, tiri və defis işarəsinin fərqi nədir? Uşaqlar, biz burada qeyd edək ki, sözü hecalara bölərkən, sözü sətirdən sətirə keçirərkən, mürəkkəb sözlərin tərkib hissələri arasında və yaxud da ki, rəqəmlərə, mürəkkəb adların ixtisarına şəkilçilər artırarkən biz defisdən istifadə edirik. Deməli, bu bizim birinci anlayışımız. Əgər əlavələrdən söhbət gedirsə, eyni zamanda dialoqlarda, vasitəsiz nitqdə, ümumiləşdirici söz və həmcins üzvlərdən sonra gəldikdə biz bu zaman tire işarəsindən istifadə edirik. Yəni, tire ilə defisin fərqi məhz bunlardan ibarətdir ki, biz onları qarışdırmamalı və hər birini məqsədli şəkildə istifadə etməliyik. Dostlar, biz danışarkən bəzən başqasının fikrini nitqimizdə istifadə edirik, amma həmin fikri məhz olduğu kimi çatdırırıq. Deməli, başqasının nitqinin məzmunu ilə yanaşı, onun qramatik xüsusiyyətləri, intonasiyası olduğu kimi çatdırılır. Gəlin nümunələrimiz üzərində göstərək. Məsələn, belə bir nümunə verilibdir. Türk ordu komandanı Kazım Qarabəkir Paşa demişdi. Burada qoşa nöqtə istifadə olunubdur. Onun fikrini olduğu kimi çatdırırıq. Yəni, məzmunu, intonasiyanı saxlamaqla çatdırırıq. Tir işarəsi istifadə etmişik. Tarixini bilən millət kökü sağlam çınar ağacı kimidir. Deməli, həmin aforizmi biz olduğu kimi çatdırdıq. Heç bir dəyişiklik etmədən. İkinci nümunədə isə yenə həmin fikir çatdırılır. İkinci nümunədə də heç bir dəyişiklik etmirik. Sadəcə olaraq durğu işarələrində müəyyən dəyişiklik var. Belə ki, burada biz tiredən istifadə etdik. Digər nümunədə isə biz Kazım Qarabəkir Paşanın fikrini məhz dırnaq içərisində verdik, amma heç bir dəyişiklik etmədən. Nöqtəni isə dırnaq işarəsindən sonra istifadə etdik nəqli cümlə olduğu üçün. Deməli, başqasının nitqinin məzmununu saxlamışıq, lakin qramatik cəhətdən dəyişiklik etmişik. Gəlin indi bu nümunəyə baxaq. Türk ordu komandanı Kazım Qarabəkir Paşa demişdi ki, burada artıq biz iki bağlayıcısından istifadə etdik və əgər siz fikir verirsinizsə, artıq qoşa nöqtə və eləcə də dırnaq işarələri və yaxud da tire istifadə olunmadı. Tarixini bilən millət kökü sağlam çınar ağacı kimidir. Olduğu kimi biz fikri çatdırsaq da, amma müəyyən dəyişiklik etdik. Dəyişikliyi isə artıq müşahidə etdiniz ki, biz məzmunu saxladıq, lakin qramatik cəhətdən müəyyən dəyişiklik etdik. Deməli, uşaqlar, biz əgər həmin dəyişikliyi ediriksə, vasitəli nitqə çeviririk, amma başqasının nitqini olduğu kimi çatdırırıqsa, bu isə vasitəsiz nitq hesab olunur. Yəni, gəlin fikrimizi ümumiləşdirərək qeyd edək ki, deməli, başqasının nitqi iki formada çatdırılır, vasitəsiz nitq və vasitəli nitq şəklində. Əgər vasitəsiz nitq şəklində çatdırırıqsa, biz burada yuxarıda qeyd etdiyimiz durğu işarələri, yəni qoşa nöqtə, tiri və yaxud da ki, dırnaq işarələrindən istifadə edirik, amma əgər başqasının nitqinə qramatik cəhətdə müəyyən dəyişiklik edilmiş şəkildə çatdırmaq istəyiriksə, bu zaman isə artıq biz iki bağlayıcısından istifadə edirik və digər durğu işarələri, yəni qoşa nöqtə, tiri və dırnaq işarələri isə artıq bu cümlədə istifadə olunmur. Dostlar, bugünkü dərsimizin sonuna gəldik. Tapşırıq olaraq isə dərsin müəyyən hissəsində biz tanış olduğumuz mətindən faktları seçmişdik və mən tövsiyə edirəm ki, siz həmin faktlar əsasında yığcam dialoq tərtib edəsiniz və dialoqda durğu işarələrinin işlənməsinə fikir verəsiniz.
Belə, bir dərsimizin də sonuna gəldik. Növbəti dərslərdə görüşərik. Salam əziz 9-cular. Bugünkü dərsimiz çevrə üzərində nöqtənin koordinatları və triqonometri nisbətlər olacaqdır. Gəlin əvvəlcə mərkəzi koordinat başlanğıcında yerləşən R radiusu çevrə götürəyin. Gördüyünüz qədər R radiuslu çevrə saat əqrəbin əksi istiqamətində teta bucağı qədər dönmüşdür. Bu zaman həmin A nöqtəsi koordinatları R 0 hansı nöqtəyə çevrilmişdir? N X, Y nöqtəsinə çevrilmişdir. Buradan kosinus teta bərabərdir. X bölək R. Sinus teta bərabərdir. Y bölək R münasibətləri doğrudur. Beləliklə, mərkəzi koordinat başlanğıcında yerləşən R radiuslu çevrə üzərindəki N, X, Y nöqtəsinin koordinatları X bərabərdir R kosinus teta, Y bərabərdir R sinus teta olacaqdır. Burada teta, OR radiusunun saat əqrəbinin hərəkətinin əksi istiqamətində fırlanmasından əmələ gələn bucaqdır. NXY nöqtəsi əgər ordinat toğun üzərində deyilsə, tangens teta bərabərdir Y bölək X, Y R sinus teta, X isə R kosinus teta olduğundan sinus teta bölək kosinus teta olduğunu alarıq. İndi isə bununla əlaqəli nümunəmizə başlayaq. Damalı vərəqdə bir damanı bir vahid qəbul edərək, mərkəzi koordinat başlanğıcında olmaqla R bərabər 10 radiusu çevrə çəkin. Koordinat başlanğıcı ətrafında saat əqrəbinin hərəkətinin əksi istiqamətində teta bərabər 30 dərəcə bucağa qədər dönmədə A 10-0 nöqtəsinin çevrildiyi N X Y nöqtəsinin koordinatlarına görə sinus teta, kosinus teta, tangens tetanın təqribi qiymətlərini tapın. Gəlin əvvəlcə radiusu 10 olan və koordinat başlanğıcında yerləşən, mərkəzi koordinat başlanğıcında yerləşən çevrə çəkən, təbii ki, sxematik çəkən bunu bir damanı bir vahid götürməli gəsində. A 10-0 nöqtəsi apsokun üzərindədir və bu nöqtə saat əqrəbin əksi istiqamətində, saat əqrəbin hərəkətinin əksi istiqamətində 30 dərəcə dönmüşdür. Təbii ki, OA radiusu ON radiusuna keçmişdir. Burada 10-dur. Bura isə 30 dərəcədir. Bu bucaq isə 30 dərəcədir. Və düz bucaqlı üç bucaqda N nöqtəsinin apsisi X olsun, ordinantı isə Y olsun. 30 dərəcə bucaq qarşısındakı katet nəyə bərabərdir? Hipotenuzun yarısına. Başqa sözlə, Y-imiz olacaqdır 5. Y-imizin 5 olması, sinus 30 dərəcə bərabər qarşı katet bölə hipotenuz, 5 bölək 10, yəni sinus 30 dərəcə bərabərdir 2 də 1. Kosinus 30 dərəcə isə, ya istəsiniz düz bucaqlı üç bucaqda iti bucağın tərifindən də istifadə edə bilərsiniz. Ya da ki, bura 60 dərəcə olduğuna görə burası iti bucağı 60 dərəcə olacaqdır və 60 dərəcə bucaq qarşısında katet, 30 dərəcə bucaq qarşısında katetin kökü 3 misildir, burası 5 kökü 3 olacaqdır. Kosinus 30 dərəcə isə bitişik katet bölə hipotenuz 5 kökü 3 bölə 10, yəni kökü 3 bölək 2 olacaqdır. Eyni qaydada tangens 30 dərəcənin qiymətini hesablaya bilərik. Keçən növbəti nümunəmizə, mərkəzi koordinat başlanğıcında yerləşən radiusu 5 olan çevrə üzərində A 5-0 nöqtəsini qeyd edin. Koordinat başlanğıcı ətrafında saat əqrəbin hərəkətinin əksi istiqamətinə verilmiş teta bucağına uyğun dönmədə A nöqtəsinin çevrildiyi NX-Y nöqtəsinin koordinatlarını tapın. Əvvəlcə nöqtəmizi qeyd edəyin. Mərkəzi koordinat başlanğıcında və radiusu 5 olan çevrə çəkməliyik. Radiusu 5-dir. A nöqtəsinin koordinatları 5-0-dır. Apsokun üzərindədir. Və bu nöqtəni biz əvvəlcə saat əqrəbin əksi istiqamətinə 180 dərəcə fırlatmalıyıq, döndərməliyik. Saat əqrəbin əksi istiqamətinə 180 dərəcə döndərəndə əmələ gələn NXY nöqtəsinin koordinatlarını soruşur.
Diqqətlə baxsaq, NXY nöqtəsi A50 nöqtəsinə görə, Y oxuna görə simmetrik nöqtələrdir. Çevrənin radiusu 5-dir, təbii ki, burada 5-dir. Və N nöqtəsi apsokun üzərinə yerləşdiyinə görə koordinatları mənfi 5, 0 olacaqdır. Keçəyim B bəndinə. İndi isə teta bərabər 100 dərəcə döndərilmişdir sağ dəqrəbin əksi istiqamətində. Əmlə gələn NXY nöqtəsinin koordinatlarını soruşur yenə. A nöqtəsi 5, 0-dır. Apsokun üzərində yerləşir. 100 dərəcə döndərmək lazımdır sağ dəqrəbin hərəkətinin əksi istiqamətində. 100 dərəcə döndərəndə bu təqribən 100 dərəcə olsun. Əmələ gələn x, y nöqtəsinin koordinatlarını soruşur. Biraz əvvəl dedik ki, x bərabərdir r kosinus teta, yəni 5 kosinus 100 dərəcə və biz təqribi hesablamaqla müxtəlif kalkulyatorlardan istifadə etmək kosinus 100 dərəcənin qiymətini hesablaya bilərik. Y bərabərdir r sinus teta. O da bərabərdir 5 sinus 100 dərəcə olduğunu deyə bilərik. Bu x və y NXY nöqtəsinin koordinatlarıdır. İndi isə gəlin C bəndi 120 dərəcə fırlatmaqla əmələ gələn NXY nöqtəsinin koordinatlarını təyin edək. Ornantoxu, apsoxu, A nöqtəsinin koordinatları 5, 0-dır. Çevrənin radiusu 5 verib bizə. 120 dərəcə fırlanandan sonra sağ dəqrəbin əksi istiqamətində əmələ gələn N nöqtəsinin koordinatlarını soruşur. Təbii ki, 120 dərəcə bucağın qonşu bucağı 60 dərəcə olduğundan N nöqtəsinin koordinatlarını düz bucaqlı üç bucağa görə də təyin edə bilərik. Çevrənin radiusu bizə 5 verilib, burası 5-dir. Onda burada digər iti bucaq 30 dərəcədir. 30 dərəcə bucaq qarşısında katet hipotenuzun yarısına bərabərdir. 60 dərəcə bucaq qarşısındakı katet isə 30-un qarşısındakı katetin kök 3 mislinə bərabərdir. Başqa sözlə, N nöqtəsinin koordinatlarını. Əvvəlcə diqqətli olmaq lazımdır ki, N nöqtəsi ikinci cürbün nöqtəsidir, yəni onun apsisi mənfidir. Ordinantı isə müsbətdir. Beləliklə, N nöqtəsinin apsisi mənfi 2,5. Ordinantı isə 2,5 kökü 3 olacaqdır. 2,5 kökü 3 olacaqdır. Davam eləyin. Qonşu bucaqların sinusları bərabərdir. Kosinusları və tangensləri isə əks cəhətlərdir. Yəni, sinus 180 çıxaq alfa ilə sinus alfa bir-birinə bərabərdir. Lakin kosinus 180 çıxaq alfa mənfi kosinus alfaya bərabərdir. Tangens 180 çıxaq alfa mənfi tangens alfaya bərabərdir. Gəlin bunlardan birinin doğruluğunu göstərəyin. Məsələn, sinus 180 çıxaq alfanın sinus alfa olduğunu göstərəyin. Bunun üçün mərkəzi koordinat başlanğıcında radius r olan çevrə çəkəyin. Əvvəlcə alfa bucağı sağ dəqrəbin əksi istiqamətində olmaqla alfa bucağı götürəyin. Və bu bucağın uyğun çevrə üzərində nöqtənin koordinatları olsun x1, y1. Sonra isə sağ dəqrəbin hərəkətin əksinə olmaqla 180 çıxaq alfa bucağı götürəyin. Buna uyğun nöqtənin də koordinatları olsun m, x2, y2. Burada A nöqtəsi olsun. Yeri gəlmişkən A, O, M bucağı 180 çıxaq alfa olduğundan o zaman geriyə qalan onun qonşu bucağı da alfa olacaqdır. M nöqtəsinin koordinatlarını təyin edirəm, x2-dir. N nöqtəsinin də apsisi x1-dir. Ordinatları isə burada kongruent düz bucaqlı üç bucaqlar əmələ gəldiyindən və M və N nöqtələri oradan toxuna görə simmetrik olacaqlar. Y2 bərabərdir, Y1 olmasını göstərmək çox asandır. Çevrələr uşaqlar gördüyünüz qədərlə, daha doğrusu düz bucaqlı üç bucaqlar burada kongruentdir. Çevrələrin radiuslarını r götürmüşük və iti bucaqlar da bərabərdir sol və sağdakı düz bucaqlı üç bucaqların. Və deyə bilərik ki, M nöqtəsinin ordinantı N nöqtəsinin ordinantına bərabərdir. Y2 bərabər Y1.
Bu ayaqlarım dedik ki, sağ diaqramın əks istiqamətinə dönmədə, alfa bucağı qədər dönmədə, yarınan nöqtənin ordinantı, yəni y1 bərabərdir r sinus alfaya. Eyni qayda ilə AOM bucağının 180 minus alfadır. Onun da ordinantı y2'dir. y2 bərabərdir r sinus 180 çıxaq alfa. Və y1 y2'ye bərabər olduğuna görə o zaman r sinus 180 minus alfa bərabərdir r sinus alfa olacaqdır. R'ləri ixtisar aparsaq hər iki tərəfdən sinus 180 minus alfa bərabər sinus alfa olduğunu görərik. Eyni qayda ilə kosinus 180 çıxaq alfa bərabərdir mənfi kosinus alfa. Tangens 180 çıxaq alfa bərabər mənfi tangens alfa olduğunu da göstərmək olar. Yeri gəlmişkən yenə deyirəm, bu düz bucaqlı üç bucaqlar kongruentdir. Keçək bununla əlaqəli misallara. 120 dərəcə, 135 və 150 dərəcə bucağın sinus, kosinus və tangensini tapın. Gəlin biz 120 dərəcə bucağın sinusunu tapaqım. Sinus 120 dərəcə bərabərdir. Bayaq əvvəl dedik ki, qonşu bucaqların sinusları bir-birinə bərabərdir. 120 dərəcəli bucağın qonşusu 60 dərəcə olduğundan sinus 120 sinus 60-a bərabərdir. Sinus 60-ın cavabını biz aşağı siniflərdə 8-ci sinifdə öyrənmişik, kök 3 bölək 2-dir. Ya da ki, düz bucaqlı üç bucaqdan təyin eləyə bilərsiniz. Kosinus 120 dərəcə. Qonşu bucaqların kosinusları bir-birinin əksidir. Kosinus 120 dərəcə kosinus 60-ın əksinə bərabərdir. Kosinus 60-ın cavabı 2-də 1-dir və qarşıda da mənfi 2-də 1. Eyni qayda tangens 120 dərəcəni təyin eləyə bilərik. Tangens 120 dərəcə sinus 120 bölək kosinus 120-dən də təyin eləyə bilər. Ya da ki, bugün keçdiyimiz dərsə uyğun 120-nin qonşusu 60 dərəcədir. O zaman tangens 120 mənfi tangens 60-a bərabərdir. Tangens 60-ın da qiyməti kök 3 olduğuna görə tangens 120 mənfi kök 3 olacaqdır. Eyni qaydada 135 dərəcə və 150 dərəcə bucaqların da sinus, kosinus və tangenslərini təyin edə bilərik. Bərabərlərdən hansıların doğru olub-olmadığını yoxlayın. 40 dərəcə və 140 dərəcə bucaqlar qonşu bucaqlar olduğundan sinusları bir-birinə bərabərdir, doğrudur. 140 və 40 dərəcə bucaqlar qonşu bucaqlar olduğundan kosinusları bir-birinin əksinə bərabərdir, bu da doğrudur. 46 dərəcə və 134 dərəcə bucaqlar qonşu bucaqlardır, çünki cəmi 180 dərəcədir. Kosinusları bir digərinin əksinə bərabər olmalıdır, bu yanlışdır. 130 və 50 dərəcəli bucaqlar qonşu bucaqlar olduğundan sinuslar bir-birinə bərabərdir. 120 və 60 dərəcəli bucaqlar qonşu bucaqlar olduğundan sinuslar bir-birinə bərabərdir, əksinə bərabər olmamalıdır, yəni bu yanlışdır. 150 və 30 dərəcəli bucaqlar qonşu bucaqlar olduğundan kosinusları bir-birinin əksinə bərabərdir, bu doğrudur. Davam eləyin. Çevrənin x kvadrat plus y kvadrat bərabər r kvadrat tənliyin hər iki tərəfini r kvadratına bölün. X bölə r bərabər kosinus teta, y bölə r bərabər sinus teta bərabərlərini nəzərə almaqla sinus kvadratı teta plus kos kvadratı teta bərabər bir eyniliyinin istənilən teta bucağı üçün doğru olduğunu göstərin. Bilirik ki, mərkəzi koordinat başlanıcında radius r olan çevrənin tənliyi x-in kvadrat plus y-in kvadratıdır. Hər iki tərəfini r kvadratına böləyin. X kvadratı bölək r kvadratı, üstə gələk y kvadratı bölək r kvadratı bərabərdir. R kvadratı bölək r kvadratı. Bunu biz x bölək r-in mötərizə kvadratı, üstə gələk y bölək r-in mötərizə kvadratı bərabər 1 olduğunu bilirik. X bölək r kosinus tt-yə bərabərdir. Y bölək r isə sinus tt-yə bərabərdir. Buradan isə nəzərə alsaq kosinus tt-nin kvadratı plus sinus teta'nın kvadratı bərabərdir 1. Sonuncu isə sinus kvadratı teta plus kosinus kvadratı teta bərabərdir 1 kimi yazırlar. Sinus teta bərabər 0,6 və teta iti bucağı olduqda kosinus teta'nı və tangens teta'nı tapalım. Demək öyrəndik ki, sinus teta kvadratı plus kosinus kvadratı teta bərabərdir 1. Sinus teta 0,6 olduğunu nəzərə alsam, 0,136 plus kosinus kvadratı teta bərabərdir 1. Kosinus kvadratı teta bərabərdir 0,64 və kosinus teta bərabərdir plus minus 0,8. Teta bucağı iti bucaq olduğuna görə. Bilirsiniz ki, iti bucaq 0 ilə 90 dərəcənin arasında olan bucaqlardır və burada yerləşən nöqtənin
koordinatlarından x'i menfidir, y'i ise müsbettir. X'imizin menfi olması, kosinüsümüzün menfi olması demektir. Çünkü kosinüs teta x bölek r demektir. O zaman x menfidirse, kosinüs teta'nın da değeri, kıymeti menfidir. Kosinüs teta beraber plus mü 0,8. Teta iti bucak olduğundan, gel nəzərimizdə çatdıraq ki, teta iti bucaqdırsa, ona uyğun bu nöqtənin, çevre üzerindeki nöqtənin koordinatlarından x'imiz müsbətdir, y'imiz de müsbətdir. X müsbətdirsə, o zaman kosinus teta'nın da qiyməti müsbət olacaqdır və beləliklə kosinus teta bərabərdir, 0,18 olduğunu taparıq. Eyni qayda tangens teta da bərabərdir. Sinus teta bölək kosinus teta. Sinus teta'nın qiymətini 0,6 verib, kosinus teta'nın dəyərini 0,18 tapdıq və cavabımız 4/3 olacaqdır. Sinus teta bərabər 0,18 və teta kör bucaq olduqda kosinus teta və sinus teta'nı tapın. Kosinus teta və tangens teta'nı tapın. Yenə sinus kvadratı teta plus kosinus kvadratı teta bərabərdir 1. Qiymətimizi yerinə yazsam 0,18-in kvadratı plus kosinus kvadratı teta bərabər 1. Buradan kosinus teta bərabərdir plus minus 0,6 olacaqdır. Lakin teta bucağı kör bucağı olduğundan, kör bucağa uyğun olan nöqtənin koordinatları, kör bucağa uyğun olan nöqtənin koordinatlarından x'imiz mənfidir, y isə müsbətdir. X mənfidirsə, kosinus teta'nın da qiyməti mənfi olacağından, kosinus teta bərabərdir, mənfi 0,6 olduğunu deyə bilərik. Tangens teta'da sinus teta bölək kosinus teta'dan mənfi 4/3 olduğunu hesablamaq olar. Növbəti nümunəmizə keçən AX1, Y1 və BX2, Y2 nöqtələrindən keçib oradan toğuna paralel olmayan düz xəttin bucaq əmsalı 8-ci sinifdə məlumdur ki, x bərabər Y2 çıxa Y1 bölə X2 çıxa X1 düsturla tapılır. Düz xəttin abs oxunun müsbət istiqaməti ilə yuxarı yarım müstəvidə Y böyük bərabər 0 əmələ gətirdiyi bucağı teta ilə işarə etməklə tangens teta bərabər k olduğunu müxtəlif hallar üçün göstərin. Əvvəlcə gəlin koordinat sistemində A və B nöqtələrindən keçən ixtiyari düz xətt çəkəyin. A nöqtəsindən keçsin və B nöqtəsindən keçsin. Məqsədimiz bu bucağın tangensinin bu düz xəttin bucaq əmsalına bərabər olmasını göstərməkdir. A nöqtəsinin koordinatları x1 və y1-dir. B nöqtəsinin koordinatları isə x2 və y2-dir. Buradan düz bucaqlı üç bucaq qursaq, düz bucaqlı üç bucağın bir katedi rahatlıqla görmək olar ki, y2 çıxaq y1-ə bərabərdir. Digər katedi isə x2 çıxaq x1-ə bərabərdir. Və burada uyğun bucaqlar əmələ gəldiyindən, bura alfadırsa, bura da alfa deyə bilərik. Və biz 8-ci sinifdə K-nın Y2 çıxaq Y1 bölək X2 çıxaq X1 olduğunu bilirik. Digər tərəfdən düz bucaqlı üç bucaqda tangesin tərifinə görə tanges alfa bərabərdir. Qarşı katet bölək bitişik katet, yəni Y2 çıxaq Y1 bölək X2 çıxaq X1 və son iki bərabərliyə görə K bərabərdir, tangens alfa olduğunu deyə bilərik. Beləliklə, iki nöqtədən keçən düz xəttin bucaq əmsalı, həmən düz xəttin abs oxu müsbət istiqamətinin ilə əmələ gətirən bucağın tangensinə bərabərdir. Məsələn, A bəndin eləyəyin. Y bərabərdir, kök 3, x plus 1. Düz xətti abs oxu müsbət istiqaməti ilə hansı bucaq əmələ gətirir soruşur. Alfa bərabərdir sualı. Bu düz xəttin bucaq əmsalı K bərabərdir, kök 3-dür. Və indi öyrəndik ki, K tangens alfadır. Başqa sözlə, kök 3 bərabərdir tangens alfa. Alfa 60 dərəcə olduğunu deyə bilərik. Eyni qayda B bəndin və C bəndin də hesablaya bilərik. Keçək növbəti qaydamıza. Üç bucağın sahəsi iki tərəf və bu tərəflər arasında qalan bucağın sün sahəsinin yarısına bərabərdir. Təkrarlayaq, ixtiyari üç bucağın sahəsi iki tərəf
Ve bu tərəflər arasında kalan bucağın sinüs sahasının yarısına beraber S beraberdir 2'də 1 A vurak B sinüs gamma. Gəlin bu düsturun doğru olduğunu göstereyim. Bunun için B tərəfinə HB hündürlüyü çəkəyin və düz bucaqlı üç bucaqda sinusun tərifini yadınıza salaq. Sinus gamma bərabərdir. Qarşı katet bölək hipotenüs. HB bölək A. Buradan HB bərabərdir. A sinus gamma. S bərabərdir. Üç bucağın sahə düsturunu yadınıza salaq. Aşağı sınıflarda keçdiğimiz 2'de 1 B vurak HB. HB'mizin A sinüs gamma olduğunu nəzərə alsaq 2'de 1 B vurak A vurak sinüs gamma. Beləliklə üç bucağın sayısı iki tərəf ve onlar arasında kalan bucağın sinüs sahasının yarısına bərabərdir. Şəkildə verilənlərə göre rəngli hissənin sayısını tapın. O nöqtəsi çevrənin mərkəzidir. Şəkildən de göründüyü kimi təpə nöqtələri çevrənin mərkəzində yerləşən 3 dənə üç bucaq verilmişdir. 60 dərəcə isə mərkəzi bucaqda 60 dərəcədir. Çevrənin radius 4 verildiğine göre onda burada 4'dür. Qövs 60 dərəcə isə bu qövsə söykünən mərkəzi bucaq 60 dərəcədir. Çevrənin radiusların 4 verib şəkildə. Eyni qaydada qövs 60 dərəcə isə mərkəzi bucaqda 60 dərəcədir və çevrələrin də radiusları 4'dür. Asanlıqla görmək olar ki, bu iki üç bucaqlar kongruent üç bucaqlardır. O zaman iştirkləmiş hissənin sayısını tapmaq üçün bir üç bucağın sayısını tapıb 3'ə vurmaq lazımdır. Üç bucağın iki tərəfi onlarsa bucaq məlum olduğuna görə 2'də 1, 2 tərəf 4 və 4'dür və onlarsa bucaq da sinus 60 dərəcədir. 3 vurak 2'də 1, vurak 4, vurak 4. Sinus 60'ın qiymətinin kök 3 bölü 2 olduğunu nəzərə alsaq, cavabımızın 12 kök 3 olduğunu deyə bilərik. Sonuncu misalımıza baxaq. Paraleloqramın diagonalları 6 və 8 cm'dir. Aralarındakı bucaq isə 45 dərəcədir. Paraleloqramın sahəsini tapın deyir. Məlumdur ki, paraleloqramın diagonalları fərqli uzunluqdadır. Lakin diagonalları kəşfi və kəşmi nöqtəsində yarıya bölünürdür. Diagonallarsa bucaq 45 dərəcə verib, onda bunun qonşusu 135 dərəcədir. Diagonalların 6 və 8 olduğuna görə 3, 3, 4, 4 cm olduğunu deyə bilərik. Biz bilirik ki, sinus 135 dərəcə, kör bucağın sinusu ona qonşu olan bucağın, iti bucağın sinusuna bərabərdir. O zaman deyə bilərik ki, buradakı hər bir üç bucağın sayısı bir-birinə bərabərdir. Hansı düstur əsasən? 2'də 1 A, B, sinus, gamma düsturuna əsasən. Çünki sinus 135, sinus 45'e bərabərdir. O zaman bir üç bucağın sayısını tapıb 4'ə vursaq, üç bucağın paraleloqramı sayısını tapa bilərik. S bərabərdir 2'də 1. Bir üç bucağın sayısını tapıram. Katetlər 3 və 4'dür, tərəflər 3 və 4'dür. Aralarındakı bucaq isə 45 dərəcədir. 2'də 1, 3 vurak 4 vurak kök 2 bölək 2. Belə 3 kök 2 olacaqdır bir üç bucağın sayısı. Paraleloqramın sayısı isə bunun 4 mislidir. 12 kök 2. Əziz 9-cular, bugünlük dərsimiz bu qədər. Bununla əlaqəli kitabımızda misal nümunələri var. Onları da işləməyi unutmayın. Növbəti dərslərdə görüşənə dək. Salam əziz 9-cu sinif şagirdləri. Bugünkü dərsimizin mövzusu göz və görmə, göz görmə qüsurları, eynək və fotoaparat. Dostlar, əslində insan ətraf aləmdəki informasiyanın demək olar ki 90%-dən çoxunu görmə orqanları vasitəsilə dərk edir. Bu orqanlar vasitəsindən alır. Və görmə prosesi özü nə cür baş verir? Bu prosesin mahiyyəti nədədir? Və bu istiqamətdə əslində bir çox elm sahələrinin, bir çox elm sahəsinin nümayəndələri məşğul olmuş və maraqlı bir nəticələr əldə olunmuşdur. Məsələn, 1896-cı ildə Amerika psixoloqu John Strathbone belə bir maraqlı təcrübə edir. Alim hər şeyi tərsinə göstərən bir eynək gözünə taxır və bununla ətraf aləmi izlədikdə bütün ətrafdakı cisimlər onun gözünə tərsinə görsənir və bir müddətdən sonra gözünün digər beyin üzvlərinin, bir digər orqanlarla fəaliyyətində uyğunsuzluq yaranır və dəniz xəstəliyinə tutulur.
4-5 gündən sonra isə hər şey təzdən öz əvvəlki vəziyyətinə qayıdır və eynək taxmamışdan əvvəl olduğu kimi hər şeyi normal vəziyyətdə görür. Bundan sonra alim eynək gözündən çıxartdıqdan sonra isə yenidən bir cisimlər gözündə tərsinə çevrilmiş olur və maraqlı bir hadisə, bir 3-4 saatdan sonra yenidən cisimləri əvvəlki kimi normal vəziyyətdə görə bilir. Burada belə bir nəticə çıxartmaq olar ki, təkcə biz görməni gözdən deyil, burada beynin də bir özünə məxsus bir fəaliyyəti var. Məhz görmədəki bu və digər orqanların fəaliyyətini nəzərə almaqla, məsələn, müxtəlif incəsənət nümunələri yaradılmışdır ki, burada bizim üçün də maraqlı bir tablolar, maraqlı bir mənzərələr canlanır. Diqqət edin, dostlar. Sizə təqdim olunmuş şəkildə də bax, belə bir maraqlı bir incəsənət nümunəsi ilə tanış olacaq. Əsərin müəllifi Meksika rəssamı Octavio Ocampo-dur. Əsərin süjet xəttinə bir fikir versəniz, ilk baxışdan belə bir sual qoyulur ki, siz əvvəlcə tabloya baxanda tamam bir başqa mənzərə izləyəcəksiniz. Əgər diqqətlə, detallan izləsənizsə, orada bəzi insan simalarını seçə bilərsiniz. Və sual da belə qoyulub ki, əsərdə nəsə insan siması təsvir olmuşdur. Dostlar, əgər ilk baxışdan, uzaq fondan baxsaq, biz bir yaşlı bir insanın və tablosunu görürük və ox işarəsi ilə siz bunu ayırt edə bilirsiniz. Daha sonra diqqətlə baxdıqda isə həmin baxdığımız insanın özü də siması iki nəfərdən ibarətdir. Bir yaşlı, bir qoca kişi və cavan bir qadının simasını oradan seçmək olar. Eləcə də bağın fonunda isə biz ayrı-ayrı detalların da insan simaları əmələ gətirdiyini izləyə bilirik. Məsələn, bu simaları saysaq, şəklin birində 3, digərində hər əsində bir sima görsənir. Eləcə də əks tərəfdə də yenə insan siması seçilir. Hətta qadının uzağındakı uşağı da nəzərə alsaq, biz orada 10 insan simasını ayırt edə bilərik. Dediyimiz kimi, digər incəsənət nümayəndələri də, yəni bu insanın görməsi ilə bağlı, beyində yaranan fəaliyyətlə bağlı xüsusiyyətləri nəzərə almaqla çox maraqlı yenə rəsm əsərlər yaradıblar. Belə ki, məsələn, biz hər hansı bir prosesin izlənilməsi şəraitindən asılı olaraq cisimlərin görünən ölçülərini fərqli şəkildə seçə bilərik. Məsələn, buna aid olan yenə bir Yapon rəssamı Akiyoshi Kitaoka'nın maraqlı bir iki əsərini sizə təqdim etmək istəyirəm. Birinci əsərdə iki qırmızı xətt göstərilir və bu qırmızı xəttlərin ölçülərin müqayisəsi tələb olunur. İlk baxışda baxdıqda xəttlərin biri nisbətən yuxarıda olan hissəsi daha qısa, digər hissəsi isə uzun seçilir, uzun kimi görsənir. Əslində isə biz bu xətt keçidlə ölçməni aparsaq, hər iki xəttin eyni boyda olduğunu görəcəyik. Və ikinci əsərdə isə fırlanan dairələr əsərinə diqqət eləsəniz, əsərə ümumi fonda baxdıqda, ilk baxışda adama elə gəlir ki, uzaq məsafədən baxdıqda dairələr müəyyən bir istiqamətdə fırlanır. Ancaq konkret bir dairəni seçsəniz, həmin dairəni izləsəniz ki, görəcəksiniz ki, heç bir fırlanma yoxdur. Əslində bu dediklərimizin hamısında birə-bir mühüm bir məsələ iştirak edir ki, insan üçün görmə təkcə gözlə deyil, bu baxır beynin baxılan halda düşündüyü fəaliyyətin istiqamətindən asılı olaraq biz görünən cismin, mənzərənin fərqli bir formada da dərk edə bilərik. Bəs ümumiyyətlə görmə nə cür baş verir? Qeyd etdiyimiz kimi, İnsan ətraf aləmi haqqındakı informasiyanın çox hissəsini, təxminən 90%-dən yuxarı hissəsini məhz görmə ilə alır və bizim bir məşhur deyimiz ki, var atalar sözü ki, yüz eşitməkdənsə bir görmək daha üstündür məsələsi də məsələ bu xüsusiyyətə əsaslanır. Və təbii ki, görmə prosesini özünü dərk etməsi üçün gözün quruluşuna baxmaq lazımdır. Dostlar, göz həm sadə, olduqca sadə, bəlkə də daha çox, daha da iş prinsipinə görə çox maraqlı bir optik sistemdir. Və biz düzdür, bu gözün özünün həm biologiyadan siz araşdırmışsınız, öyrənmişsiniz. Bugünkü dərsimizdə isə gözün biz optik xüsusiyyət baxımından araşdırmağa çalışacağıq. Gözün əsas hissələrini belə bir şərti olaraq optik görmə məsələsini izah etmək üçün əsas hissələrini belə sıralamaq olar. Bunun xarici qatı, bu zülal qatıdır. Çox sıx örtüyə malikdir və bəlkə toxumalardan ibarətdir. Işıq keçirməyən qeyri şəffaf bir təbəqədir. Bu gözü xarici zədələrdən qoruyur. Göz özü, göz alması təxminən 2,5 cm diametrli bir orqandır. Həmin bu orqanın da ki, xarici qatını sklera qatı qoruyur və
Ve gözün özünün ön hissesi aslında bütövlükte baktıkta sklera qeyri şeffafdır. Lakin onun bir ikisici bir hissesi, gözün ön hissesi, bu boynuz təbəqəsi dediğinden hissedir ki, bu şeffaf təbəqədir. Boynuz təbəqə üzerine düşen ışığın 50-70% arasında olanları gözün daxili orqanlarına ötürür. Təbii ki, ışığı sınaraq həmin gözün daxili orqanlarına keçir. Və gözün növbəti daxili hissesi əlvan təbəqədir. Əlvan təbəqə insanlarda müxtəlif rənglərdə olur. Bu, qonur, boz, yaşıl, qara rəngdə ola bilir. Əlvan təbəqənin mərkəzi hissəsi isə göz bəbəyidir. Göz bəbəyi bu insan iradəsindən asılı olmayaraq diametri öz-özünə dəyişə bilən bir orqandır. Göz bəbəyinin əsas funksiyası ondadır ki, o düşən işıqlamanın intensivliyindən asılı olaraq, işığın parlalığından asılı olaraq bəbəyin ölçüsü dəyişir. Əgər çox gür işıq mənbəyindən baxırsınızsa, bu zaman bəbəyin ölçüsü kiçilir və gözə düşən uşaqların miqdarını azaldır, intensivliyini azaldır. Əksinə, yarı qaranlıq və yaxud da ki, alatoranlıq bir yerdə gözlə cisimlərə baxırsınızsa, bu halda bəbəyin ölçüsü böyüyür ki, gözə daha çox işıq şüası düşə bilsin. Və dediyimiz kimi, əlvan təbəqədən sonra yerləşən və öz optik qüvvəsini dəyişə bilən bir orqan var, bu göz bülurudur. Bülurun xüsusiyyəti belədir ki, o da boynuz təbəqəsi kimi işıq şüalarını sındırır və formasına görə toplayıcı linzaya oxşur. Bülur gözü iki hissəyə ayırır. Ön kamera və arxa kamera və yaxud da ki, bu daxili kamera deyəcək. Ön kamera bu şəffaf mayədən təşkil olunub. Daxili kamera isə şüşəyə bənzər maddədən ibarətdir. Gözün çox mühüm hissəsi göz almazlığının daxili hissəsini tor təbəqəsi şəklində göz sinirləri əhatə etmişdir və o tor təbəqəsi əslində görmə sinirinin uzlarıdır. Və işıq şüası gözdən alınan, gözə düşən işıq şüası məhz o tor təbəqələrinə təsir göstərməklə biz də görmə hissini oyadır. Dostlar, dediyimiz kimi gözün işığı sındıran hissəsi və yaxud da ki, işığı buraxan hissələrinin sındırma əmsalları bir-birinə yaxındır, ancaq bir-birindən fərqlənir. Məsələn, cədvəldə siz boynuz təbəqəsi üçün sındırma əmsalını 1:1476, ön kamerada 1:1436, bilurda 1:1485, daxili kamera üçün isə bunun 1:1437 olduğunu görürsünüz. Bəs necə olur ki, biz cisimləri görürük? Dostlar, əslində bizim gözümüzün optik sistemi ilə qurulub ki, biz hər hansı kənardakı cisimlərə baxdıqda o cisimlər bizim gözümüzün iki qat fokusundan uzaqda yerləşir. Bildiyiniz kimi, iki qat fokusundan uzaqda yerləşən cismin xəyalı ekranda F ilə 2F arasında alınır və kiçildirilmiş həqiqi xəyal olur. Və gözün göz üçün optik sistemi ilə qurulub ki, cisimlərin xəyalı tor təbəqəsinin üzərində alınır. Bu xəyal həqiqi kiçildirilmiş xəyal olur və o tor təbəqəsi üzərinə düşən xəyalın, həqiqi xəyalın tor təbəqəsindəki sinirləri qızıqlandırır. Həmin siqnal beynə ötürülür və işıq haqqında informasiya, cisim haqqında, görüntü haqqında informasiya sanki emal olunur. Bütün hallarda cisim hansı məsafədə yerləşirsə yerləşsin, mütləq onun həqiqi kiçildirilmiş xəyalı tor təbəqəsinin üzərində olmalıdır ki, biz o cismi görə bilək. Məsələn, bizim gözümüzün belə bir də xüsusiyyəti var. Cisimlər arasındakı məsafə dəyişdikdə və bizim gözümüzün optik qüvvəsi elə dəyişir ki, cisim məsafəsi dəyişsə belə xəyal məsafəsi dəyişməsin. Yəni, xəyal həmişə tor təbəqəsi üzərində alınsın. Dostlar, oradakı şəkilə diqqət edin. Birinci şəkildə cisim gözümüzə yaxın yerləşir. Bu zaman gözə daxil olan, gözün hissələrindən, optik hissələrindən biri olan billurun özünə məxsus bir xüsusiyyəti var. Bilir, xüsusi əzəllərin köməyi ilə öz optik qüvvəsini dəyişə bilir. Əzəllər vasitəsilə bilir deformasiya edir, yaxındakı cisimlərə baxmaq üçün bilirin qabarılığı artır, radiusu kiçilir. Bu zaman onun optik qüvvəsi böyüyür, fokus məsafəsi kiçilir təbii ki və nəticədə cismin nisbətən böyüdülmüş, ölçüsünə görə baxanda kiçildilmiş xəyalı tor təbəqəsində alınır. Düzdür, bütün hallarda qeyd etdiyimiz kimi xəyal kiçildilmiş həqiqi xəyal olur. Yox, əgər cisim uzaqda yerləşirsə, bu zaman biz həmin cismə baxdıqda bilurda heç bir gərginlik yaranmır, bilurun qabarılığı azalır və nəticədə yenidən cismin xəyalı, yəni bilur elə bir sistem sinopsik qüvvə yaradır ki, cismin xəyalı tor təbəqəsində alınır.
Düzdür, bu dəfə xəyal ikisi edilmiş xəyal olur. Ancaq hər iki halda alınmış xəyal sinir hüceyrələrini qıcıqlandırır. Otor təbəqəsindəki sinir uzuvlarını qıcıqlandırır. İnformasiya beynə ötürülür və beynin görmə hissəsi ilə məşğul olan hissəsində siqnalın emalı baş verir və cisimlərin həqiqi ölçüsü, cisimlərə qədər olan məsafə, rəng və yaxud da ki, həzm anlayışı haqqında beynimizdə bir təsəvvür yaranır. Deməli, dostlar, bütün hallarda biz nəticəni belə bir şəkildə ümumiləşdirə bilərik ki, görmə təkcə gözlə deyil, beyinlə baş verir. Göz sadəcə görmə üçün bir vasitədir. İnformasiyanın emalı və yaxud da onun yadaşa ötürülməsi isə beyində icra olunur. Dostlar, görmə ilə bağlı yəqin ki, ətrafınızdakı insanlara fikir versəniz, biz bəzən onların görmə ilə bağlı müəyyən bir çətinliklər çəkdiyini görürük. Məsələn, bəzi insanlar var ki, uzaqdakı cisimləri xırda yazını oxumaq üçün və yaxud da ki, bir cismi diqqətlə detallarını izləmək üçün onu gözündən uzaqlaşdırır. Digərlərində isə əksinə, o cismə həmin o yazıya daha yaxından baxmaq lazım gəlir. Bu cür əslində görmələr qüsurlu görmədir və bunlara biz görmə qüsuru deyəcəyik. Birinci halda bu görmə uzaqdan görmədir, yəni bu insan, bu cür şəxslər cisimləri həqiqi olan məsafədən daha da uzaqlaşdırmalıdır ki, onu normal görsün, digərində isə yaxından görmədir. Gəlin dostlar, bu görmə qüsurlarının yaranmasının və yaxud da ki, onun aradan qaldırılması usulları ilə də tanış olaq. Görmə və qüsurları və onların aradan qaldırılması üçün gəlin əvvəlcə bu görmə qüsurunun özünün optik baxımdan mahiyyətini dərk etməyə çalışaq. Əslində, normal insanın gözü sonsuzluqdan gələn paralel işıq dəstələrini düz tor təbəqəsində fokuslayır. Həmin belə deyək ki, gözün fokus məsafəsi, fokus nöqtəsi ilə tor təbəqəsinin üzərindədir. Əgər bu və ya digər səbəbdən gözün optik qüvvəsi artıbsa, yəni belə deyək ki, cisimlərin xəyalı tor təbəqəsindən öndə alınırsa, belə göz dediyimiz kimi cismi normal bir gözün gördüyü məsafədən aydın seçə bilmir. Belə gözlərə biz bu cüz göz qüsuruna malik olan insanlar cisimləri daha aydın görməsi üçün ona yaxından baxmalıdır. Və belə gözə biz yaxından görən göz və yaxud da ki, bu cür göz qüsuruna isə yaxından görmə xəstəliyi deyəcəkdik. Yaxından görən gözün əsas xüsusiyyəti nədədir? Onun optik qüvvəsi normal gözün optik qüvvəsindən böyükdür və biz elə eləməliyik ki, buna elə bir cihazla, elə bir optik qurğu ilə kömək etmək lazımdır ki, bu gözün optik qüvvəsi azalsın. Və bu baxımdan da belə görmə qüsuruna malik olan insanlar optik qüvvəsi mənfi olan, yəni səhvici linzalardan istifadə edir. Yəni onlar üçün eynəklərin optik qüvvəsi mənfi, 2 dioptriyə, mənfi 2.5 dioptriyə və s. ola bilir. Belə olduqda həmin səhvici linzalar vasitəsilə artıq normal gözün gördüyü kimi bu gözlə cisimləri görə bilir. Digər bir məsələ, belə bir görmə qüsuru da var. Bu daha çox yaş dövrü keçdiyiz insanlarda izlənilən bir görmə qüsurudur. Belə göz sahibləri üçün cismin həqiqi xəyalı tor təbəqəsindən arxadandır. Bu cisim uzaqdakı cisimlərə baxmaq istədikdə belə, həmin cisimlərin xəyalını xüsusi, belə deyək, billurda xüsusi bir dəyişiklik etmədən bunu əldə edə bilmir, çətinlik çəkir. Və nə qədər çalışsa da tor təbəqəsinə xəyal düşmədiyinə görə cisimləri aydın seçə bilmir. Bu cür görmə qüsuruna isə uzaqdan görmə deyəcəyik. Və belə gözlərin əsas problemi nədədir? Bu zaman ya billurun özünün elastikliyinin azalması, ya da bu və digər səbəbdən billur lazım gələn anda öz lazım qabarıqlığı ala bilmədiyinə görə onun optik qüvvəsi kiçik olur, normal görən gözün optik qüvvəsindən kiçik olur və belə gözə kömək eləmək üçün toplayıcı linzadan istifadə olunur və bu zaman elə bir toplayıcı linza seçmək olar ki, optik qüvvəsinə asılı olaraq bu 2 dioptriyə, müsbət 2, müsbət 2.5 və müsbət 1.5 dioptriyə olmaqdan elə eyni seçmək olar ki, bu zaman xəyal tor təbəqəsində alınsın və belə gözlə normal göz kimi görə bilər. Və beləliklə göründüyü kimi görmə qüsurlarının, bu tip görmə qüsurlarını biz səpici və ya toplayıcı linzalı eynəklərdən istifadə etməklə aradan qaldıra bilirik. Dostlar, belə bir maraqlı bir məsələni də diqqət sizə çatdırmaq istəyirəm. Məsələn, çox diqqət ediləsi bir məsələdir ki, xüsusən sizin yaş dövrü üçün bu xarakterik bir məsələdir. Yenitmənlik çağında, uşaqlıq vaxtında uşaqların gözlərində hələ ki, göz almasının sklerasının bərkməsi prosesi tamamlanmadığına görə, bu gözlərin normal bir görmə məsafəsindən cisimlərə baxması çox önəmlidir. Dostlar,
kompüterdən istifadə edərkən, telefondan istifadə edərkən və yaxud ki, kitabı çox yaxından oxuyarkən, bəzi isimləri çox yaxından baxmaqla, uzun müddət belə bir baxışdan normal gözlə yaxından görmə xəstəliyini yaratmaq olar. Əslində, normal bir insan gözündə 25 cm məsafədən gör heç bir daxili gərginlik yaşamadan cisimləri izləyə bilir. Ancaq dediyimiz şəraitdə uzun müddət, məsələn, alaturanlıq yerdə kitab oxumaq, işığın çox az düşdüyü yerdə kitab oxumaq və yaxud da ki, uzun müddət kompüterin qarşısında oturmaq bu gözün belə dediyimiz qüsurların yaranmasına səbəb olur. Bir tövsiyə edərdim ki, hətta kompüterdən istifadə edərkən də bir 10 dəqiqədən 15 dəqiqədən bir göz yenə evdəki uzaq cisimlərə baxmalıdır, bir hərəkət etməlidir ki, dediyimiz qüsurlar aradan qaldırasın. Lakin bunun üçün tövsiyə xarakterindən başqa, məsələn, bəzi ölkələrdə, Çinin özündə xüsusi qadağalar qoyulur. Məsələn, aşağı yaş qrupunda baxan uşaqlar üçün belə dəmir sədlərdən istifadə olunur ki, o dəmir sədlər uşaqlara baxılan məsafədən daha çox kitaba yaxınlaşmasına, bu həm də qamətin düz qalması üçün önəmli bir məsələdir və gözün formalaşma prosesinə kömək etmək üçün belə dəmir sədlərdən istifadə olunur. Tibb müəssisələrində isə görmə qüsurlarını və yaxud da gözün görmə dərəcəsini aydınlaşdırmaq üçün Snellen cədvəlindən istifadə olunur. Bu Snellen cədvəlinin nümrəsini siz ekranda izləyirsiniz. Snellen cədvəlində müxtəlif hərflər müəyyən bir sıralama ölçüsünə görə müəyyən sıralamada yerləşdirilir və Snellen cədvəlinin yanından isə orada rəqəmlər izləyirsiniz. Bu rəqəmlərin birincisi əslində o hərflərin sıralanan nömrəsidir. Bu, 1-dən 11-ə qədər dəyişir. İkinci bir məsələ isə o izləmə ki, aparacaq, o xəstə ki, göz ki, test olunacaqdır. Onun test olunma məsafəsidir. Bizim şəkildə bu 6 metrdən izlənilir. Və çarpaz xəttdən sonraki rəqəm isə həmin o izləmənin hansı məsafədə normal gözün o hərfi daha, yaxud o yazını daha aydın seçə bilməsi üçündür. Məsələn, birinci sətir. Normal gözün 60 metr məsafədən o hərfi seçə bilər. Məsələn, 9-cu sətirə baxsanız, orada normal göz həmin yazını 6 metrdən seçə bilir. Və tibb məsələlərində xüsus olaraq bu Snellen cədvəlindən istifadə etməklə görmə dərəcəsini, insanların görmə dərəcəsini müəyyən etmək olur. Dostlar, qeyd etdiyimiz kimi bizim optik sistemləri öyrənərkən çox maraqlı bir məsələ, izlədiyimiz bu və ya digər vizual bir mənzərəni və ya bir hadisəni şahidi oluruqsa, bunu yaddaşa ötürüb optik təsvirini alıb və özüm də saxlamaq üçün istifadə olunan qurğulardan biri də optik qurğulardan biri fotoaparatdır. Və ya fotoaparat və yaxud da ki, kameralardır, dostlar. Burada bizim araşdırmada sadə bir fotoaparatın hazırlanması qaydası göstərilib. Fotoaparatın hazırlanması üçün çox sadə bir şeydir. Bunu özünüz də yoxlaya bilərsiniz. Tünd rəngli bir qutudan istifadə edirik. Qutunun oturacaq hissəsindən bir dəlik açırıq və oradan kardon boru yerləşdiririk. Kardon borunun ucuna isə lupanı yapışqanla yapışdırsaq və qutunun digər ağız hissəsini isə qalxı kağızı ilə bağlayırıq və çox parlaq bir cismin, qalxı kağızı olan isə bu okulyardır, linza yapışdırdığımız boru isə bu obyektivdir. Obyektivi biz çox parlaq bir işıq mənbəyinə yönləndirdikdə qalxı kağızın üzərində müəyyən bir məsafədə cismin şəklini, kisidirilmiş və tərsə çevirilmiş şəklini görə biləcəyik. Əslində, fotoaparatın hazırlanması, belə deyək, həm informasiya, tarix baxımından və yaxud da ki, elmi baxımından çox böyük bir əhəmiyyətli bir hadisə olmuşdur. Bu fotoaparatın hazırlanması isə daha dəqiq insan gözünün tədqiqindən sonra daha mümkün olmuşdur. Belə ki, elə biz də dərsimizdə də insan gözünün orqanlar hissələri ilə müasir fotoaparatların və yaxud da ümumiyyətlə fərqi yoxdur, fotoaparatların hissələrinin müqayisəsini aparacaq. Ümumiyyətlə fotoaparatları biz iki yerə böləcəyik. Bu, rəqəmsal və bir də adi fotoaparatlardır. Fərq eləmir, bütün fotoaparatların əsas detalları eynidir. Sadəcə, bunların o məlumatın, o təsvirin alındığı yerlərin fərqliyinə görə birində fotolent, digərində isə matris elementi yerləşdirilir. O matris elementdəki informasiya elektron qaydada saxlanılır. Fotolentdə isə bu informasiya kimyəvi proseslər nəticəsində xəyalın o, bu və digər lövhə üzərində bərkidilməsinə əsaslanır. Gəlin, müqayisəli şəkildə gözlə fotoaparatın hissələri nəzərdən keçirək. Məsələn, gözdə billur, bilirsiniz ki, bu optik qüvvəsi dəyişən bir qurğudur və gözlə biz baxdıqda məsafəyə görə gözümüzün uyğunlaşması bir akomodiyasiya hadisəsi adlanır. Həmin billurun funksiyasına burada isə obyektivdə yerləşən linzalar oynayır. Sonra ikinci isə gözdə göz bəbəyi keçən şüaların
belə deyək, miqdarını tənzimləmək üçündür. Burada isə şüa dəliyi həmin hissədir ki, oradan ışıq şüaları fotoaparatın daxili hissələrinə düşəcəkdir. Diafragma bu fotoaparatda yenə işığın intensivinə görə diafragmanın ölçüsü dəyişir. Bizdə isə bunu alveolar təbəqə yerinə yetirir insan gözündə. İkinci bir hissə göz alması. Bu, hatırlayırsınızsa, göz alması gözün xarici qatı idi ki, bu qeyri-şəffaf təbəqə idi. Sadəcə buynuz təbəqə olan hissəsi şəffafdır, işıq şüalarını buraxır. Və fotoaparatda isə işıq keçirməyən kamera xaricdən onu örtən bir qatdır. Və qeyd etdiyimiz kimi, xəyal tor təbəqəsində alınanda informasiya beyində cəmlənir və görmək sinyalıdırdı. Burada isə ya fotolent və yaxud da ki, matris lövhədən istifadə olunur. Biz fotoaparatları sıraladıqda belə bir qeyd elədik ki, fotoaparatlar iki növə bölünür. Bunlar rəqəmsal fotoaparatlar və adi fotoaparatlardır. Dostlar, adi fotoaparatlarda qeyd etdiyimiz kimi optik sistem hər iki aparatda əslində belədir. Elə seçilir ki, şəkil çəkilən cisim iki qat fokusdan aralıda yerləşir və cismin fotolövhə olan yerdə və yaxud da ki, matris lövhə olan yerdə şəklin alınması üçün, həqiqi xəyalın alınması üçün obyektiv hərəkət etdirilir. Obyektivi cismə yaxınlaşdırıb uzaqlaşdırmaqla biz kəskinliyi dəyişirik, xəyalın kəskinliyini dəyişirik və tam kəskin xəyal alınandan sonra isə çəkiliş prosesi gedir. Bu obyektivin hərəkət etdirilməsi gözün akkomodasiyasına uyğun gəlir. Və adi fotolentli aparatlarda belə idi ki, həmin xəyal düşən yerdə kimyəvi proses zamanı xəyalın düşdüyü yerlərdə təsvir yaranır, kimyəvi dəyişiklik yaranır. Daha sonra bu pusu maddələrin vasitəsilə aşkar edilir və alınan negativ daha sonra kağızın üzərinə köçürülərək aydın təsvir alınırdı. Rəqəmsal fotoaparatların iş prinsipi daha maraqlıdır. Yenə həmin vəziyyətdə eyni proses gedir. Sadəcə fotolövhənin yerinə matris lövhə yerləşir. Matris lövhə çox kiçik işığa həssas olan hissələr, bunlara biz piksellər deyəcək, yuvacıqlardan ibarətdir. Həmin yuvacıqlar üzərinə düşən işıq uyğun elektrik siqnalını yaradır. Həmin siqnal prosesora ötürülür. Prosesor bu siqnalı emal edir. Bu beyində gedən prosesə uyğun gətirilə bilər qismən və sonra isə təsvir yaddaş kartına ötürülür və yaddaş kartından alınmış təsvir daha sonralar isə bu və digər qurğular vasitəsilə kağıza köçürülə bilər. Dostlar, mövzu ilə bağlı sadə bir məsələləri nəzərdən keçirək. Şəkil çəkilən cismin fotoaparatın obyektivindən cisim məsafəsi 6 metr, xəyal məsafəsi 6 cm-dir. Obyektivin fokus məsafəsini və optik qüvvəsini təyin edir. Verilənləri qeyd edirik, bu zaman bilirik ki, optik qüvvə böyük D bərabərdir, 1 bölmüş D üstə gəl, 1 bölmüş F-dir və uyğun hesablamaları apardıqda görürük ki, fotoaparatın optik qüvvəsi təxminən 16-83 dioptriyə, təxminən 17 dioptriyə də götürmək olar, fokus məsafəsi isə 5.9 cm-ə bərabər olur. Başqa bir məsələni gəlin nəzərdən keçirək. Şəkildə bir neçə göz təsvir olunub. Bunlar həm eynəkli və yaxud da ki, eynəksiz görməklə bağlıdır. Fikir versinizsə, gözlər üzərində düşən paralel dəstələri müxtəlif cür toplayıb və bu təsvirlərdən biz yaxından görən gözü, uzaqdan görən gözü, normal gözü fərqləndirməliyik. Təbii ki, normal görmə burada D bəndinə uyğun gəlir. Paralel dəstəsi üçün fokus nöqtəsi tor təbəqəsində alınıb və yaxından görən göz bəndindəki şəkil uyğun gəlir, çünki onun üçün fokus nöqtəsi tor təbəqəsindən öndə alınıb və E bəndindəki şəkil seçimi olur. Çünki o göz səpici linza vasitəsi ilə normal görüb, A və C bəndlərində təsvir olunmuş şəkillər isə uzaqdan görməyə uyğundur. Çünki A bəndində şəkil üçün fikir versinizsə, fokus nöqtəsi tor təbəqəsindən arxada alınıb, C bəndində düzdür, bu göz normal görür, ancaq bu toplayıcı linza vasitəsilə normal görür. Beləliklə cavab, yaxından görmək üçün B və E, uzaqdan görmək üçün A və C, normal görmək üçün isə cavab D-dir. Dostlar, bugünkü dərsimizin mövzusu bu qədər. İnanıram ki, mövzuların sonunda verilmiş tapşırıqları icra etməklə mövzu mənimsənilməsinə daha dərindən yerlənəcəksiniz. Diqqətinizə görə sağ olun. Salam əziz 9-cular, xoş gördük sizi. Bugün bizim sizinlə növbəti dərsimiz Sovet rejiminə qarşı xalq hərəkatı, forma müstəqilliyin ləğvi, Azərbaycanın ərazi bütövlüyünə yeni qəsdlər, totalitar rejimin qurulması və bir də ki, kütləvi repressiyalar mövzusu olacaq. İlk növbədə onu deməliyəm ki, əgər sizin yadınızdadsa, Azərbaycan Xalq Cümhuriyyətinin süqutundan sonra Sovet Rusiyası tez bir zamanda Azərbaycanda Sovet hökumətini bərpa elədi və tez tələsik qarətlərə və qətillərə
başlanıldı. Azərbaycanın görkəmli nümayəndələri, Azərbaycan Xalq Cümhuriyyətinin qurucuları bir-bir aradan qaldırıldı. Bunların içərisində ən çox onların hədəfində olan Fətəlixan Xoyski idi ki, Fətəlixan Xoyski nə qədər sağdırsa, o qədər Azərbaycan Xalq Cümhuriyyəti süqut etsə belə onun təhlükəsi və Milli Azadlıq Hərəkatının abu-havası hələ də durur devs adı altında. 1920-ci ildə Fətəlixan Xoyski və Həsən bəy Ağayev erməni terrorçuları tərəfindən Tiflisdə güllələndilər. Nəsib bəy Yusif bəylinin də eyni aqibət gözlədi və Kürdəmirdə onu qətlə yetirdilər. Ümumiyyətlə, 1920-ci ilin aprel ayından 1921-ci ilin avqustuna qədər Sovet cəza orqanları qırmızı terror adı altında 48 min nəfəri məhv etdi. Bu, ağlasığılmaz bir rəqəm idi. 1920-ci ildə bütün bu hadisələrdən sonra Azərbaycanın bir sıra ərazilərində Sovet rejiminə qarşı üsyanlar baş verdi. Bu üsyanların içərisində biz Gəncə üsyanı deyirik, Qarabağda baş verən üsyanı, Zaqatalada və eyni zamanda Nuxa qəzasında digər bölgələrdə baş verən üsyanların adını çəkirik. Bu üsyanlar Milli Ordunun əsgər və zabit heyəti tərəfindən həyata keçirilirdi. Onlar Sovet hökumətinin Azərbaycanda törətdikləri işğal və eyni zamanda soyqırımdan sonra həyata keçirdikləri qarətə qarşı öz narazılıqlarını bildirdilər. 1918-ci il 31 martda baş verən soyqırımı heç də aratmayan bu hadisələr Azərbaycanın təkcə mərkəzində yox, bütün bölgələrində 11-ci Qızıl Ordunun əsgərləri tərəfindən həyata keçirilirdi. Ən böyük üsyan, dediyim kimi, Gəncə ərazisində baş verən üsyan oldu. Üsyan 1920-ci ilin may ayının 25-ində başladı. Üsyana hərbiçilər Cavad xan Şıxlinski və Məhəmməd Mirzə Qacar rəhbərlik edirdi. Üsyana rəhbərlik eləmək üçün hərbi şura yaradıldı. Üsyan olduqca böyük bir ərazini əhatə edirdi və mən sizə həmişə tövsiyə elədiyim Əli və Nino kitabını siz oxusaz, orada Əli bəy Şirvanşirin Gəncə üsyanında necə yaşadətlə vuruşduğunu və vətən uğrunda canından keçdiyini görmüş olacaqsınız. Gəncə üsyanı nə qədər uğur qazansa da, sonradan Sovet qoşunlarının ora əlavə qüvvə göndərilməsindən sonra mayın 31-də amansızlıqla yatırıldı və növbəti üsyan isə mayın 29-unda Nuri Paşanın başçılığı altında Qarabağda baş verdi. Nuri Paşa və digər milli ordu zabitlərinin dəstəyi nəticəsində onlar Qarabağda hakimiyyəti ələ aldılar, 11-ci Qızıl Ordunun qüvvələrini məğlub etdilər və Nuri Paşa Qarabağda hakim təyin edildi. Lakin tez bir zamanda xüsusi cəza dəstələrini Qarabağ ərazisinə göndərən Sovet hökuməti həmin bu üsyanı da amansızlıqla yatırdı. Həm Zaqatalada, həm Şəmkirdə, həm Lənkəranda baş verən bütün bu üsyanların hamısı taleyi eyni oldu və onlar hamısı nə qədər böyük bir rəşadət göstərsələr də amansızlıqla yatırıldılar. Sovet hökuməti artıq Azərbaycanla bağlı planlarını həyata keçirmək üçün bir sıra qəti addımlar atmaq qərarına gəldi. 1920-ci ilin 30 sentyabrında Moskvada RSFSR ilə Azərbaycan SSR arasında hərbi iqtisadi ittifaq müqabiləsi bağlandı. Ümumiyyətlə, bu müqabilə olduqca qeyri-bərabər bir müqabilə idi və demək olar ki, Azərbaycan üçün təslim aktına bənzəyirdi. Çünki Azərbaycan bütün sərvətlərinə və iqtisadiyyatı ilə bağlı olan bütün milli sərvətlərini Rusiyaya təslim etmiş sayılırdı. Ən ağır saziş isə xarici ticarət sahəsindəki saziş oldu. Sazişə görə Azərbaycan bütün xarici ticarət üstünlüyünü və fəaliyyətini Rusiyaya təslim etməli oldu. Bundan sonra Azərbaycanın milli sərvətləri, xüsusilə də Bakı nefti, Rusiyanın tam olaraq ixtiyarına keçdi. Moskva müqaviləsi ilə Azərbaycan iqtisadi müstəqilini tamamilə itirdi. Azərbaycanda Sovet hökumətinin elan olunmasından sonra bu respublikanın müstəqil respublika kimi fəaliyyət göstərməsini ön plana çıxartmağa çalışan Sovet Rusiyası tez bir zamanda bunun qarşısını almaq üçün qəti tədbirlər görməyə başladı. 1920-ci ildə Ermənistanın, 1921-ci ildə Gürcistanın müstəqilinə son qoyduqdan sonra o hər üç respublikanı bir arada birləşdirərək Sovet Rusiyasına birləşdirmək qərarına gəldi. 1921-ci ilin payızında Cənubi Qafqaz Respublikaları arasında ilk növbədə gömrük və bütün sərhəd xətləri ləğv edildi və bununla da onların bütün gömrük və sərhəd məntəqələri birləşdirildi. Bu atılan ilk addım idi. 1922-ci ilin 12 martda ittifaq müqabiləsi bağlamaqla Azərbaycan, Ermənistan və Gürcistan ZSFSR deməli adı altında fəaliyyət göstərməyə başladılar. Bundan sonra hər üç respublikanın bütün əmlakı, yeraltı və yerüstü sərvətləri birgə
istifadə olunmalı idi. Təbii ki, bu Azərbaycan üçün olduqca ağır bir nəticə idi. Lakin buna baxmayaraq qonşu Ermənistan və Gürcüstan burada bir sıra deməli çıxarlar əldə etdilər. Çünki milli sərvətləri kasad olan bu respublikalar Azərbaycanın neft və neftlə bağlı olan duru yanacağından eyni zamanda digər sərvətlərindən istifadə edirdilər. 1922-ci ildə Rusiya daha bir qəti addım atdı. Dekabrın 30-da Moskvada çağırılan qurultayda o SSR-nin yaradıldığını elan elədi. SSR-nin yaradılması haqqında qərardan sonra SSR-nin tərkibinə Rusiya, Sovet Federativ Sosialist Respublikası, Ukrayna SSR, Belarusiya və bir də Zaqafqaziya Respublikaları daxil edildi. Ermənistanın könlünü almaq və burada onların ərazilərini genişləndirmək üçün Rusiya hər dəfə də onlara dəstək olduğunu bildirirdi. Naxçıvan və eyni zamanda Zəngəzur ərazilərdə ermənilərin ərazi iddiaları davam edirdi. Sovet Rusiyası buna razılıq vermək qərarına gəldi. Naxçıvana saysız hesabsız yürüşlər edən erməni terror quldurlarının qarşısını almaq üçün Naxçıvan əhalisi Veysəl Paşanı bura dəvət elədi. Danışdığımız dövr elə bir dövr idi ki, Birinci Dünya müharibəsində Osmanlı məğlub olmuşdu və Mudrosül müqaviləsini bağlayandan sonra öz qoşunlarını həm Cənubi Qafqazdan, həm Bakıdan çıxartmışdı. Ümumiyyətlə Azərbaycan köməksiz vəziyyətə qalmışdı. 1920-ci ildə isə Sovet Rusiyası başqa bir məqsədlə Ermənistan Respublikasına Şərur Dərəlyaz bölgəsinin verilməsini nəzərdə tutdu. Bu dövrdə Azərbaycan Xalq Komissarları Soveti, hansı ki İnqilab Komitəsinin rəhbərliyi altında yaradılmışdı. Nəriman Nərmanov bu dövrdə fəaliyyət göstərsə də, onun fəaliyyəti Bakı Komitəsi tərəfindən demək olar ki, boğulurdu. Çünki Xalq Komissarları Soveti elə də böyük bir səlahiyyətə malik deyil idi. Əslində, Bakıda fəaliyyət göstərən Bakı Komitəsi, Komünist Partiyasının Mərkəzi Komitəsi daha böyük üstün səlahiyyətlərə malik idi. Burada bütünlüklə rəhbər vəzifələrdə yəhudilər, ermənilər, gürcülər və ruslar dururdu. Onlar istədikləri vaxt Nəriman Nərmanovun bütün qərarlarını ləğv etmək hüququna malik idilər. Belə bir vəziyyətdə Nəriman Nərmanov Azərbaycanın müstəqilliyi adı altında Azərbaycan ərazilərinə edilən qəsdləri və eyni zamanda xalqa qarşı olan soyqırımları görür və bunun qarşısını almaqda çətinlik çəkirdi. 1920-ci ildə Zəngəzur Naxçıvan Qarabağ mübahisəli ərazi hesab olundu. Bu da Azərbaycana vurulan başqa bir zərbə oldu. 1922-ci ildə isə yuxarı Qarayazı ərazilərini Gürcüstan hökumətinə verdi. Bütün bunlar hamısı onu göstərir ki, Azərbaycan Xalq Cümhuriyyəti dövründə ərazi 114 min kvadrat kilometr olan Azərbaycanın ərazisi bu hadisələrdən sonra 86.6 min kvadrat kilometrə çatdırıldı. Əgər sizin yadınızdadırsa, 1918-ci ilin 4 iyununda bağlamış Batum müqaviləsinə görə Ermənistan ərazisi 10 min kvadrat kilometr idi. Sovet Rusiyasının ona böyük qardaşlıq əlini uzatdıqdan sonra Azərbaycan ərazilərini onlara verdikdən sonra bu ərazi 29.8 min kvadrat kilometrə çatmışdı. Nəhayət ki, Dağlıq Qarabağın və Naxçıvanın status məsələsini müzakirə eləmək qarşıda duran əsas məsələ idi. Sovet Rusiyası hansı yolla olursa olsun, bunu öz xeyirlərinə həll etmək məqsədi güdürdülər. Təbii ki, onların bu yolda əsas vasitəsi Sovet Ermənistanına kömək göstərmək idi. 1921-ci ilin 4 iyul plenumunda Dağlıq Qarabağın Ermənistana verilməsi fikrinə Nəriman Nərmanovun qəti etirazından sonra 5 iyunda verilən qərara görə Dağlıq Qarabağ Azərbaycanın ayrılma hissəsi oldu və burada mərkəzi Şuşa şəhəri olmaqla Dağlıq Qarabağ Muxtar Vilayətinin yaradılması nəzərdə tutuldu. Bütün bu etirazlar hamısı durmadan davam edirdi və 2 ildən sonra nəhayət ki, bu qərar qəbul edildi və Dağlıq Qarabağ Azərbaycanın ayrılma hissəsi oldu. Paytaxtı Xankəndi şəhəri olmaqla Dağlıq Qarabağ Muxtar Vilayəti yaradıldı və çox təəssüf ki, bura muxtariyyət statusu verildi. 1921-ci ildə Naxçıvanı Türkün qapısı adlandıran Atatürk nə yolla olursa olsun Naxçıvana olan ərazi iddialarının qarşısını almağa çalışırdı. Sovet rəhbərləri ilə erməni rəhbərlərinin birləşmiş qüvvələri Naxçıvanı Ermənistanın tərkib hissəsinə çevirməkdən ötürü bir sıra ciddi real addımlar
atdılar. Lakin 1921-ci ildə bağlanan Moskva və Qars müqavilələri tamamilə onların bu fikirlərini iflasa uğratdı. 1921-ci ilin oktyabrında bağlanan Qars müqaviləsi ilə hal-hazırda siz Qars müqaviləsində olan danışıqlardan bir hissəsini görürsünüz. Bu müqavilə ilə Naxçıvan Azərbaycanın ayrılmaz tərkib hissəsi elan edildi və burada olan xüsusi maddiyə görə Naxçıvan Azərbaycanın tərkib hissəsi olmaqla üçüncü bir dövlətə güzəştə gedilə bilməz maddəsi də əlavə edildi. Üçüncü dövlət burada deyəndə söhbət Ermənistandan gedirdi. Rusiya və Ermənistan hökuməti bu qərar qarşısında çox böyük məyusluğa uğradılar. Lakin bütün bunların qarşısını almaq üçün Sovet Rusiyası daha təhlükəli addım atdı. Mehri rayonu Ermənistan ərazisini verdikdən sonra Naxçıvanla Azərbaycan arasındakı mövcud əlaqələr kəsildi və Naxçıvanın Azərbaycanla quru yolları demək olar ki, bağlandı. 30-cu illərdə Stalinin abihavası təkcə SSR-də yox, Azərbaycanda da hiss olunmağa başladı. 1933-cü ildə hakimiyyətə Mircəfər Bağırov gətirilirdi. Onun sərt rejimi nəticəsində ölkədə avtoritar rejim quruldu. Sovet hakimiyyətinin Stalin rejimi adı altında totalitar bir rejim elan etməsi və bunun nəticəsində də Azərbaycanda bir neçə cəza tədbirlərinin həyata keçirilməsi tez bir zamanda başladı. Dövlətin cəza tədbirləri ilk əvvəl onun ziyalılarına, şair və yazıçılarına şamil edilsə də, sonradan bu bir sıra dinc əhaliyə qarşı da baş verdi. İlk növbədə Azərbaycanın yazan əlləri, görən gözləri repressiyanın qurbanına çevrildi, daha sonra isə dinc əhali bu repressiyalara qurban getdi. Siz burada şəkildə Salman Mümtazı görürsünüz. Siz burada şəkildə Əhməd Cavadı görürsünüz. Əhməd Cavad himnimizin müəllifidir. Bundan başqa Mikail Müşfiq və Hüseyin Cavid repressiyaların qurbanına çevrildi. Təkcə ziyalılarımız yox. 1930-cu ildə başlamış repressiyalarda 29 min nəfər Azərbaycanlı qətlə yetirildi. Bütün repressiyalardan sonra Azərbaycanda çox böyük bir qorxu havası yaradıldı. Sovet hökumətinə qarşı olan nifrət yüksək həddə idi. Lakin bütün bunlara baxmayaraq Sovet hökuməti Azərbaycan üzərində olan xofunu gücləndirməyə çalışırdı. Bakı danışdığımız dövrdə beynəlmələr şəhəri idi. Ən çox da bura kadr çatışmazlığı bəhanəsi ilə çoxlu işçi qüvvələri gətirilirdi və azərbaycanlıların burada sayının durmadan azalmasına çalışırdılar. Bütün bunlar hamısı Bakının gələcəkdə mərkəzə birləşdirmək üçün atdıqları addımlar sayılırdı. 1936-cı ildə SSR-in 2-ci konstitusiyasına görə ZSFSR ləğv edildi. Azərbaycan SSR-i Sovet İttifaqının tərkibində olan müttəfiq respublika elan edildi və 1937-ci ildə Azərbaycanda 2-ci konstitusiya işıq üzü gördü və bu 2-ci konstitusiya Azərbaycan üçün olduqca amansız deməli, qanunlar həyata keçirdi. Çünki burada xalqımızın və dilimizin demək olar ki, Türk adı tamamilə aradan qaldırıldı və Azərbaycan adı altında qeyd edildi. Danışdığımız dövrə aid olan bir sıra yeni terminlər var ki, burada siz avtoritar rejimi görürsünüz, o siyasi hakimiyyətin bir nəfərin və yaxud da bir qrup adamın əlində cəmləşməsi deməkdir. Təbii ki, demokratik dövlətlərdə heç vaxt avtoritar və yaxud da totalitar rejim mümkün deyil. İkinci olaraq, totalitar rejim ictimai həyatın bütün sahələrinə dövlətin sərt nəzarət etməsini görürsünüz. Biz burada 30-cu illərdə daha da sərtləşdirilmiş totalitar rejimlə danışdıq və onun Bakıdakı abihavasını da qeyd etdik. Üçüncü olaraq, deportasiya baş verdi ki, bu deportasiyada Azərbaycan əhalisinə qarşı kütləvi olaraq həyata keçirilən tədbirlər idi. Əhalinin kütləvi surətdə öz daimi məskənlərinə sürgün edilməsi deportasiya adlanır. Biz bundan sonraki dövrlərdə də Azərbaycan xalqının öz dədə-baba yurtlarından dəfələrlə deportasiya olmasının şahidi olacağıq. Şimali Azərbaycanda baş verən bu hadisələr çox təəssüf ki, Cənubi Azərbaycanda da davam edirdi. Qacar dövləti artıq iflasa uğramaq üzrə idi. Çünki hərbi nazir Fars əsilli Rıza Şah Pəhləvi, siz burada onu görürsünüz. Rıza Şah Pəhləvi Cənubi Azərbaycandakı inqilabi qüvvələrə arxalanaraq hərbi çevriliş elədi və 1925-ci ildə hakimiyyəti ələ aldı. Beləliklə, İranda Pəhləvilər sülaləsi hakimiyyətə gəldi.
Onun həyata keçirdiyi sərt rejim, sərt cəza tədbirləri heç də Şimali Azərbaycanda baş verən hadisələrdən fərqlənmirdi. Çünki Şimali Azərbaycanda Sovet Rusiyasının həyata keçirdiyi ruslaşdırma siyasəti Cənubi Azərbaycanda farslaşdırma siyasəti ilə üst-üstə düşürdü. Rıza Şah Pəhləvinin ən çox Azərbaycan xalqına qarşı ayrı seçkilik etməsi, onların ana dilində olan məktəblərinin bağlanması, Azərbaycan yer adlarının dəyişdirilməsi, Azərbaycan ərazilərinin qısaldılaraq iki hissəyə bölünməsi, bütün bunlar hamısı iki əyalət olaraq Qərbi və Şərqi Azərbaycan arasında bölünməsi və bütünlüklə Azərbaycan türklərinin yeri gəldikcə məhv edilməsinə yönələn addımı farslaşdırma siyasətinin bariz nümunəsi sayılırdı. 1938-40-cı illərdəki repressiyalar Azərbaycanda Cənubi Azərbaycanlı soydaşlarımıza da təsir elədi. Çünki onlar Azərbaycandan deportasiya olunaraq İrana göndərildi. Yadınızdadırsa kəsbkarlıq məqsədi ilə onlar Azərbaycanda neft mədənlərində işləməyə gələn soydaşlarımız idi. Bütün bu ağır vəziyyət 20-30-cu illərdə Azərbaycanın formal müstəqilliyini qəti olaraq ləğv elədi və Azərbaycanın Sovet rejiminə, Komünist Partiyasına olan inamını demək olar ki, nifrətlə əvəz elədi. Bu dövr olduqca ağır bir dövrdü və bu dövr Azərbaycanın sonraki dövrlərinin siyasi həyatına da təsir edən bir dövrdü. Ona görə də mən sizə Moskva və Qars müqavilələrinin Azərbaycan Respublikası üçün əhəmiyyətini şərh etməyi tövsiyə edirəm. İkinci tapşırığım isə Azərbaycan İnqilab Komitəsinin verdiyi bəyanatın anti-Azərbaycan xarakter daşımasının səbəblərini araşdırmağı tövsiyə edirəm. Bugünlük bu qədər. Sağ olun, sağlıqla qalın. Gələn dərslərdə görüşənə qədər.